Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Sabunçu rayonunda azyaşlının evdə bağlı qaparxasında köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyinin bugün TV-yə verilən xəbərinə görə, məlumatla əlaqəli olaraq Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin xilasedicileri çağırış üzrə cəlb olunub. Xilasedicilər alpinist ləvazimatlarının köməyi ilə 9 mərtəbəli yaşayış binasının 8-ci mərtəbəsində yerləşən mənzilə eyvandan daxil olaraq nəzarətsiz qalmış 6 yaşlı azyaşlını xilas edib. Sevindir Fətəliyev, Bugün TV.